Payızın gəlişi bağlarda ağaçlara qulluq məsələsini də aktuallaşdırıb. Agrotexniki tədbirlər bitkilərin qışlaması və yazda daha məhsuldar olmasını təmin etməyə hesablanır. Bu işə gələcəyin agronomlarının da cəlb edilməsi ixtisaslı kadr potensialının hazırlanmasına xidmət edir. Tələbələrə praktik tədbirlərlə görməli olduqları işlər izah edilir. Agrotexniki qulluq edilmədikdə ağacın ömrü azalır, xəstəlik və zərərvericilərin fəallığı müşahidə edilir. Bu isə birbaşa məhsuldarlığa təsir göstərir. Vegetasiyanın sonuna yaxınlaşdığı üçün ağaclara agrotexniki qulluğun göstərilməsi payız fəslindən aparılmalıdır. Bəzən dekabrda aparılan budama işləri də qəbul edilən deyil. Çünki budama zamanı zoğlardan su şaxtanın təsirindən don vurmaya səbəb olur. Bu isə bitkinin qurumasına gətirib çıxarır. Ağaclara payız qulluğu Azərbaycan Dövlət Aqrar Universitetinin Aqronomluq Fakültəsində oxuyan tələbələrə universitetin tədris təcrübə sahəsində praktik olaraq izah edilir. Xaçmaz rayonunda da bildiyiniz kimi həm örtülü tərəvəzçilik, həm də baxçılıq daha yaxşı inkişaf etmişdi. Mən də buna görə də çalışıram ki, həm örtülü tərəvəzçilik, həm də baxçılığı daha yaxından öyrənim. Özümüzün də bağ sahəsi vardır ki, burada şaftalı, xurma, alma və digər bitkilər var. Daha yaxından öyrənirəm ki, daha sonra tətbiq edə bilim. O yuxarı hissələrin artıq saxlanılması gələcəkdə əlavə yükdür, gələcəkdə əlavə qidadır, gələcəkdə əlavə işdir. Bunlar olmasın deyə bunları yerinə yetirdik. Bitkinin özünün ümumi hissəsində ümumiyyətlə vegetasiya zəifləyir. Zəiflədiyinə görə də bu məsələlər bax indiki dövrdən başlanılır. Düz müxtəlif ağaclardan, müxtəlif sortlardan, cinslərdən asıl olaraq dekabr ayına qədər aparıla bilər. Bu gilas ağacı mart ayında əkilib, yeni əkilən bu ağacı payız fəslində agrotexniki qulluğun göstərilməsi vacib olan şərtlərdəndir. İlk öncə ağacın uç hissəsi gördüyünüz bu qaydada budanılır. Universitetin tədris təcrübə sahəsində 60 sot ərazidə 220 ədəd 14 müxtəlif ağac növləri əkilib. Artıq bir həftədir tələbələr bitkilərə agrotexniki qulluq göstərir. Biz də çalışırıq ki, burada öyrəndiyimiz, müəllimimizin bizə verdiyi təlimatlar, məlumatlar əsasında öz işlədiyimiz şirkətlərdə, təsərrüfatlarda bunu tətbiq edirik. Budama işləri başa çatdıqdan sonra tələbələr xəstəlik və zərərvericilərə qarşı profilaktik tədbirlər aparacaq. Payız-qış mövsümünə uyğun ağacların suvarılması da həyata keçiriləcək. Elnur Vahidoğlu, Rüfət Vaqifoğlu, Gəncə.